Bura Azərbaycanın şimal-qərbidir. Ağstafa rayonunda yerləşən Keşikçi Dağ Dövlət Tarixi Mədəniyyət Qoruğunun ərazisidir. Bu cığırı da qoruğa gələnlər üçün salırıq. Rayon mərkəzindən 75 kilometr məsafədə, Böyük Kəsi kəndindən 28 kilometr aralıda yerləşən qoruq Gürcüstanla sərhəd boyunca 25 kilometrə qədər uzanır. Uçsuz-bucaqsız Ceyran çöldə ucalan bu dağların o biri, şimal tərəfi Gürcüstandır. Əcdadlarımızın bizə miras qoyub getdiyi abidələr məhz bu ərazidə yerləşir. Buralarda ilk insanların yaşayışı daş dövrünə aid edilir. Keşikçi dağın yerləşdiyi silsilənin ətrafında yaşayış mədəniyyəti izlərinə isə eramızdan əvvəl 4-5-ci əsrlərdə rast gəlinir. Bütpərəslər, yəni aya, günəşə tapınanlar dini baxışlarını hifz eləmək, hücumlardan qorunmaq üçün bu dağlara çəkilib həyat sürərmiş. Daha sonra atəşpərəslər dini etiqadlarını davam etdirməkdən ötürü tərk-ü dünya olub qayalarda çapıb düzəltdikləri mağara sığınacaqlarda yaşayıblar. Bu yerlərin təbii şəraiti asketik həyat tərzi üçün yararlıdır. Elə buna görə də eramızın ilk əsrlərində yaxın şərqdən Qafqaz Albaniyasına gəlmiş rahiblər bu mağaralarda məskunlaşıblar. Məlumdur ki, Qafqaz Albaniyasında xristianlıq 4-cü əsrdə rəsmi dövlət dini kimi qəbul olunub. Akademik Ziya Bünyadovun yazdığına görə, bundan dərhal sonra digər bölgələrdə olduğu kimi, burada da həyat canlanıb, memarlıq məziyyətləri ilə diqqəti cəlb eləyən dini məbədlərin inşasına təkan verilib. Ərazidəki manastır tikillərinin əsası, 6-cı əsrin 30-50-ci illərində bura Suriyadan gəlmiş Qaracəli Davud tərəfindən qoyulub. O, şagirdi Lukyanla birlikdə xristian dininin təqiblər və qanlı qarşıdurmalarla müşayiət olunan təriqətlərə bölünmə dövründə Bizansdan didərgin düşüb. Məqsədi burada, Qafqaz Albaniyasının şimal-şərqində yerli əhali arasında xristianlığı yaymaq olub. Təsadüfi deyil ki, buradakı manastır kompleksi onun adı ilə bağlıdır. Qoruq ərazisində 70-ə qədər mağara, ilkin orta əsrlərə aid bir qala, bir məbəd və bir inanc yeri var. Milli Elmlər Akademiyasının Etnografiya və Arxeologiya İnstitutu əməkdaşlarının qoruqla bağlı araşdırmalarından məlum olur ki, buradakı təbii mağaraların 2000 il yaşı var. Ərazidə yerləşən süni mağaraların inşası isə 8-15-ci əsrlərə təsadüf edir. Onların əksəriyyəti sıldırım qumsal qayaları yarıb çapma və yaxud yonma üsulu ilə yaradılıb. Ötən əsrin 20-ci illərində mağara kompleksinə təşkil etdiyi arxeoloji ekspedisiyanın nəticələrinə aid yazısında akademik Georgi Çubnaşvili qeyd edir ki, həndəsi formaya malik hücrələr xeyli sonradan dəyişdirilmiş daha qədim mağara təsiri bağışlayır. Azərbaycan tarixçisi Mansur Mansurov bu fikri təsdiqləyir və əlavə eləyir ki, giriş qapılarının üzərindəki daşlarda çapılmış ay və günəş təsvirlərinə daha çox Alban kilsələrində rast gəlmək olar. Mağaraların yerləşdiyi dağlıq ərazi həmin dövrdə Qafqaz Albaniyasının Kambisen əyalətinə aid idi və Sasanilərin təyin etdiyi Marzban tərəfindən idarə olunurdu. Sasanilər Davudun etiqad etdiyi xristianlığın monofizist cəryanı tərəfdarlarına dəyib toxunmurdular. Ona görə də İberiyadan Albaniyaya keçid məhz
Kambisena'da mümkün idi. Görünür, buradakı sərt təbiət, dağlıq ərazi və quraqlıq son dərəcə kəskin asketik həyat tərzinə, zahidliyə üstünlük verən Davud və onun məsləkdaşlarının diqqətini cəlb edib. Mağaraların bəzisi kvadrat formalı, tavanları günbəz şəkillidir. Yaşayış üçün oyulmuş, çox da hündür olmayan kiçik ölçülü mağaralar bir və ya bir neçə otaqdan ibarət olub, bir nəfərli yatağa və ibadətgaha malikdir. Hər mağaranın girişi və dar pəncərələri var. Hücrələrin bir qismi ümumi çıxışla təchiz olunub. Bir-birinin üzərində oyulmuş ayrı-ayrı hücrələrin iç-içə əlaqəsi var. Ceyrançölün füsünkar mənzərəsinin seyrini mümkün edən oyuqlardakı yataq, taxçalar və ocaq yeri vaxtilə burada yaşayan zahidlərin məişətindən, onların həyat tərzindən xəbər verir. Bu mağara, mağaralar kompleksi içərisində ən geniş sahəyə malik bir mağaradır. Ehtiyat su quyusu və ərzaq anbarı məhz bu mağarada yerləşir. Rahiblər sərt iqlim və quraqlıq şəraitində sudan qənaətlə istifadə etməli olublar. Qayalarda su quyuları üçün oyuqlar çapılıb. Mağaralarda aşkarlanmış yağış suyunun yığımı sistemləri də elə bu məqsədlə inşa edilib. Qazılmış xətlər vasitəsilə yağış suyu əvvəlcə durulduculara ötürülüb. Sonra onu daim sərin saxlaya bilən dərin quyulara yığıblar. Ərazidə yaşayanların suya olan ehtiyacı antik dövr tarixçilərinin əsərlərində də qeyd olunur. Plutarx yazır ki, eramızdan əvvəl 65-ci ildə Roma sərkərdəsi Pompey Qafqaz albanlarının üsyan qaldırmaları xəbərindən bərk qəzəblənir və qiyamı yatızdırmaq məqsədi ilə qoşunlarını Albaniyaya göndərmək qərarına gəlir. Kür çayını adlayıb uçsuz-bucaqsız, susuz çöl üzərindən keçidə, üzücü məsafənin qətinə, Kambisenanın ramına hazırlaşır və bu məqsədlə 10 min su tuluğunun tədarükünə qərar verir. Gördüyünüz bu qala Keşikçi qalasıdır. Dəniz səviyyəsindən 850 metr hündürlükdə yerləşir. Ehtimal olunur ki, ilkin orta əsrlərdə inşa edilib. Dağ zirvəsində nəzarət və müdafiə məqsədi ilə tikilən 3 mərtəbəli qalanın hündürlüyü 11 metr, divarların qalınlığı 1 metrdir. Qalanın bütün mərtəbələrində 4 tərəfə baxan müşahidə gözlükləri onun müdafiə məqsədi ilə tikildiyini təsdiqləyir. Kərpicdən və yerli daşdan inşa edilmiş dağlar memarlıqda praktik əhəmiyyət daşıyan möhkəmliyi təmin edirdi.
Mağaralar kompleksində keçilməz qayalar üzərində qala tipli tikilinin inşası ərazinin zaman-zaman basqınlara məruz qalması ilə izah olunur. 11-ci əsrdə Səlcuqlar viran edib buraları. 13-cü əsrdə Monqollar dağıntılara məruz qoyub. Teymurləng də bu ərazilərə basqın edib. Amma manastırlara ən ağır zərbəni 1-ci Şah Abbasın ordusu vurub və 1615-ci ildə dinlərindən dönməkdən imtina etmiş 5000 rahibi qətlə yetirib. Keşişçi qaladan şimal-şərqə doğru coğrafi ərazinin ən hündür yüksəkliyində, dəniz səviyyəsindən 950 metr hündürlükdə yerli daş materiallardan inşa olunmuş iki məbəd yerləşir. Bir-birindən 1500 metr aralıda yüksələn bu tikililər Qafqaz Albaniyası dövrünün xristiyan məbədləridir. Hər iki məbədin ön və yan hissələrindən qoyulmuş mazğal formalı pəncərələr tikilinin interyerini qismən işıqlandırır. Bu məbədlər tikilmə və memarlıq üslubuna görə Qafqaz Albaniyası dövründə inşa edilmiş digər Alban məbədləri ilə eynilik təşkil edir. Məbədlərin inşa edildiyi, keşişçi qalanın ucaldığı sıldırım qayalarda da mağara tipli hücrələr, dini ayinlərin keçirildiyi ibadətgahlar, su quyuları və ərzaq anbarları az deyil. Mağaraların əksəriyyətində xristianlıq mövzusu ilə bağlı çoxlu sayda freska işlənib. Maraqlısı budur ki, bu freskalar sistemli şəkildə deyil, pərakəndə halındadır. Tavan və divarlardakı freskaların əksəriyyəti memarlıq üslubuna, forma və quruluşuna görə Azərbaycan ərazisində yerləşən Alban məbədlərini xatırladır. Qonşu Gədəbəy və Şəmkirdə, Şəki Qax zonasında da bu tipli məbədlər az deyil. Arxeoloji, epiqrafik və sənətşünaslıq tədqiqatları nəticəsində əldə olunmuş zəngin material, Keşikçi Dağ Manastır kompleksinin mağara kilsələrindəki divar rəsimləri və yazıların ikilaylı olduğunu təsdiqləyir. Sənətşünas alim İmaş Hacıyevin fikrinə görə, xristianlıq mövzusunda sulu boya ilə işlənmiş rəsimlər təmiz akvareldən və onun üzərinə çəkilmiş xüsusi şirədən ibarətdir. Kompozisiyaların bir qismi məkana müvafiq proporsiyalarda tərtib edilmədiyindən interyerin ümumi görünüşünə uyğun gəlmir və vizual informasiyanın nəqlini tamamlamır. Bu da mağaraların freskalardan xeyli əvvəl çapıldığını təsdiqləyir. Bu mənada sirli axşam mövzusunda işlənmiş freska xüsusilə maraqlıdır. İnteryerin sahəsi və çəkiliş səthinin ölçüləri mövzunun açılmasına xidmət edən çox fiqurlu kompozisiyanın işlənməsinə imkan verməyib. Ona görə də İncildəki sujet natamam təsvir edilib. İsa Məsihin məsləkdaşlarının sayı 12 deyil, daha azdır. Obrazların işıq kölgə üslubunda işlənməsi də bəzi freskaların yaranma tarixini İmaş Hacıyevin qənaətinə əsaslansaq, 19-cu əsrin birinci yarısına aid etmək olar. Freskaların çəkildiyi məbəd divarlarının dağıntıları nə təbiətin, nə də zamanın müdaxiləsi nəticəsində baş verib. Sovetlər dönəmində mağaraların çapıldığı qayaların yaxınlığında hərbi poligon yerləşib. Uzun illər burada artilleriya, top təlimləri keçirilib. Zaman-zaman baxımsız qalıb buralar. Hərbi obyektdə nəinki elmi araşdırmalar aparmaq, adi gəzintiyə çıxmaq da yasaq idi. Dövlət müstəqilliyimizi bərpa etdikdən sonra hər şey dəyişdi. Prezident İlham Əliyevin 2005-ci il oktyabr ayının 12-sində Azərbaycan-Gürcüstan dövlət sərhədlərinin mühafizəsi ilə şəxsən tanış olarkən bura gəlməsi, sərəncamı ilə Keşikçi dağı qoruq elan etməsi ilə yollar açıldı. Bu qədim yurdun daş kitabəsi ilə, əcdadlarımızın bizə miras qoyduğu abidələrlə maraqlanan insanlar üçün tariximizə açılan cığırın təməli qoyuldu.